Baxır kimyəvi təmizləməyə. Yəni kimyəvi təmizləmə də müəyyən cür ola bilər. Məsəl üçün bəzi yerlərdə kimyəvi təmizləməni məişət vasitələri ilə, məsələn, vanişlə, Ariel belə şeylərdən eləsə, əlbəttə ki, patolog sallanır, sidinlərin rəngi gedir, kojaların ömrü azalır. Bu olmaz. Ümumiyyətlə kimyəvi təmizləmə belədir ki, əldən kimyəvi təmizləmə düzgün bir şey deyil. Bu kimyəvi təmizləmə ucu müasir dövrdə yaşayırıq, müasir maşınlar, bunlar üçün müasir aparatlar kəşf olunub. Həmin aparatlarda, məsələn, bizim Tornador aparatı var, Z720. Onlar Həmən tornador aparatı mer şampunundan işləyir. Bu sidenin üstündə olan ləkələri, çirkləri, yəni söhbət dəri oturacaqlardan gedirsə, onların hamısını götürürük. Ondan sonra bütün bizdə kimyəvi təmizləmə, bütün salon sökülür, yığılır yerə, hamısı bir-bir kimyəvi təmizləmədən keçdikdən sonra bizdə hər bir detalın özünün qoruyucu qatı var, xanım. Bu kimyəvi təmizləmənin içində də əlavə pul hesablanmır. Hansı ki, biz müştərilərə kimyəvi təmizləmə eləyib həmin qoruyucu qatları vurduqdan sonra biz onlara garanti veririk ki, 6 ay müddətində gəlirlər bura, biz həmin qoruyucu qatları təzədən çəkirik onların maşınına, təzədən bütün koja, rol, sheet, pedal, rezin qatlar, plastik qatlar, hamısında bizə qoruyucu qatlar var. Hamısını çəkdikdən sonra biz müştərini yoxsaq. Xeyr, kimyəvi təmizləmə əgər professionaldırsa, heç bir avtomobilin ömrünü azaltmır, dəri oturacaqların ömrünü azaltmır.